Salam əzləcilər, hörmətli müştərilər, iki saylı tip kolejinin qarşısında Məhəmməd Xiyabanı küçəsi, Şərif Sadiyə çıxış hissədə İnşaatlar metrosuna piyada 10 dəqiqəlik məsafədə 5 mərtəbəli binanın 5-ci mərtəbəsində bir otaqdan iki otağa düzəlmə Xruşovka layihəli təmirli mənzilimiz satışa çıxıb. Biz hal-hazırda zal studiya hissəsindəyik, mətbəx zalın baş hissəsində balkon hissəyə çıxarılıb. Mətbəx mebeli yığılıb, mənzilimiz əşyası satılır, kondisioner, mətbəx mebeli qalır, digər bütün əşyalar götürüləcək. Mətbəx hissə olan istipoldur bu hissəsi, ümumilikdə yer laminantdır, kombi radiatorlar quraşdırılıb, buradan belə yan pəncərə açılıb, formada giriş qapısıdır, giriş qapısından daxil olduz, balaca bir hol hissə var, formada şıqaq alabı yığdıra bilərsiniz. Daha sonra keçiddirik. Bu hissədə yerləşir Santər Qovşaq hamam otağı. Santər Qovşaqın hamam otağı da istipolla təmin edilib formada. Və bu hissədə isə yataq otağımız yerləşir. Gördüyünüz kimi formada tam təmini həm alıb yaşamaq üçün, həm də ki, kirayə yararlı bir mənzildir. Yatırım üçün ideal variantdır. Qiymət sondu 97 min manatdır. Yəni, bir daha qeyd edirəm, 5-5-i Məhəmməd Xiyabani tip kolejinin qarşısında İnşaatlar metrosunda piyada 10 dəqiqə məsafədə bir otaqdan iki otağa düzəlmə Xruşovka layihəsi, qiymət 97 min manat sondur. Ətraflı məlumat və mənzilə baxış keçirmək üçün səhifədə qeyd olunan nömrələrlə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər.